Danışan Şəkillər rubrikasının ilk buraxılışı Azərbaycan Beynəlxalq Bankının mərkəzi filialının yerləşdiyi tarixi bina haqqındadır. Bina şəhərin mərkəzində bir çox tarixi mülklərlə qonşuluq edir. Yanında Şagidanovun 1896-98-ci illərdə memar Skurevicin layihəsi əsasında inşa etdirdiyi və 1903-cü ildə Hacı Zeynalabdin Tağıyevin aldığı pasaj, qarşısında isə Hacının sifarişi ilə 1893-1902-ci illərdə inşa edilən əzəmətli saray mövcuddur. Bankın binası isə keçmiş Qarçıkov və Merkuri, indiki Hacı Zeynalabdin Tağıyev və Zərifə Əliyeva küçələrinin kəsişməsində 1903-5-ci illərdə məhz bank binası kimi inşa edilib. Üzərində daşla işlənmiş bank sözü və mifoloji varlıq, ticarət Allahı hesab edilən Merkurinin təsviri buna sübutdur. İlkin mərhələdə Şimal Bankı adı ilə fəaliyyət göstərib. 19-cu əsrin ortalarından Çar Rusiyasının maliyyə bazarına qoşulan, əsası isə 1864-cü ildə Fransada qoyulan Société Générale nüfuzlu maliyyə şəbəkəsinin adlandırdığı Şimal Bankları bir çox Avropa şəhərlərində, o cümlədən Bakıda da açılır. Lakin 1910-cu ildə Şimal və Rus-Çin banklarının birləşməsi nəticəsində Rusiya-Asiya Bankı kimi 1920-ci ilə qədər fəaliyyət göstərib. Xatırladaq ki, bankın vitse-prezidenti Theodor Gevelke 1918-20-ci illərdə həm də Böyük Britaniyanın Azərbaycanda rəsmi nümayəndəsi olub. Bina Sovet dövrünün ilkin dövrlərində Dövlət Bankının əmanət kassası, 50-ci illərdə isə Azərbaycan Kommunal Bankı kimi xidmət göstərib. Maraqlısı odur ki, 50-60-cı illərdə bankın birinci mərtəbəsi Zərdabi adına təbiət muzeyi kimi də istifadə edilib. 60-cı ildən sonra muzey bağlanaraq yerində üst geyimləri ateliyesi açılıb. Sonda isə qeyd edim ki, ölkənin aparıcı banklarından sayılan Azərbaycan Beynəlxalq Bankı 1992-ci ildə yaradılıb və mərkəzi filial bu binada yerləşir.